Tokla işləyən Sonata 110 sürətə kimi bu maşın benzin içmir. Blue Drive texnologiyası və ən aktual Sonata, ən aktual model Sonata. 2017 model. Yəni mən deyərdim ki, 2-2-4 daxili yanma mühərriki ilə olan motorları almaqdansa daha çox bu maşına köklənin. Yəni bu modeli, bu nəsli alacaqsınızsa hibridlə alın Sonatanı. Özü ideal vəziyyətdədir. 7900 manata kişi. Maşın tam problemsizdir. Tam problemsiz. Özü zəmanət verəcəklər sizə. Əməlli başlı yazılı kağızda. Maşının açarına baxın, ideal vəziyyətdədir. Bir çox maşınlarda, əsasən də Koreya maşınlarından danışanda, təbii ki biz nəyə fikir veririk? Açarlar çox bərbad gündə olur. 5 ilin maşınıdır, baxırsan açar, nə bilim, sürtük-sürtük, cırıq-cırıq, partlaq-partlaq, amma çox qəşəng vəziyyətdədir. Bir dənə fikir verin. Çox qəşəng vəziyyətdədir. Hələ bu açarla başlayacağam və bir dənə salonu göstər. Salon da ideal, büllur kimi. Bir dənə fikir verin, oturacaqlar zat. Özü də baxmayaraq ki, oturacaqların rəngi açıqdır. Yəni çirki, mirki zadı qəşəng. Qapının abifkaları zat, hamısını onları da göstər, bir dənə görsünlər. 7900 manat ilkin ödəniş və 26500 manat isə bu avtomobilin əsas öz qiymətidir. Amma həqiqətən də dəyər. Çünki zəmanənin maşınıdır. Yəni aktuallığı onunla qoruyur ki, bu maşın hibriddir. Bu maşını almaq istəyirsinizsə, bax telefonu götürəcəksiniz, girəcəksiniz bax bu nömrə yığan yerə. 055 411 97 97 nömrəsinə zəng edərək düşəcəksiniz hara? One Express Avtoya.